insan öz yəni keçmişini xatırlayanda nə eləyir? Böbürlənmir, təkəbbürlənmir. Yəni əvvəlin budur. Sənin yaradılışın bundandır. Dəyərsiz, adi bir sudan nəyə təkəbbürlüyəlisən? Əlemlərin Rəbb-i olan Allah'a qarşı insan təkəbbürlüy edir. Ona asi çıxır. Hətta o qədər həddini aşır ki, onu inkar edir. Əmrlərinə sayğı duymur. Əmrlərini əskik görür. Biri deyir, dövrə uyğun deyil. Biri deyir, bizə uyğun deyil. Amma halbuki öz yaradılışını unutdur ki sən kim idin, nə idin, hardan gəldin. Yaxşı gəlişin budur. Unutdun, təkəbbürləndin. Gedəcəyin yeri xatırla. Hara gedərsən? Təkəbbürlənə, təkəbbürlənə gədirsən, amma gedəcəyin yer torpağın altı. Zülmət gecənin qaranlığından da qara, göz gözü görmür, qap qaranlıq torpağın altı və sənin o təkəbbürlü sifətliyi, təkəbbürlü duruşu, şanı, şöhrətli hamısı gedəcək orada. Heç biri qalmayır. Qusztar sənin o təkəbbürləndiyin, o dik tutduğun başını, ətini yeyəcəcək. Yəni reallıqdır da bu, reallıqdır. Sən bunu düşünəndə nə edəsən, yəni ibrət alacaq bir insan, ağıllı insan özünə gəlir. Təkəbbürlüyündən əl çəkir, kibirlənmir. Amma yox, elə insan var ki, o da buna təsir etmir. Ona da Həsənəlbəssi Rəhimullah gözəl bir söz deyir. deyir ki, kim Allahla yerin üzərində, torpağın üzərində Allah'a qarşı ədəbli olmazsa, Allah onu torpağın altında, yerin altında ona ədəbləndirər. Yəni nə istəyirsən ol, kim istəyirsən ol. Sən o vəzifəndən, adından, şanından, şöhrətindən, gözəlliyindən, gücündən hamısından ayrılacaqsan, hamısından. Hətta insandan ilk götürülən şey elə onun adıdır. O qururlandığın ad bəzi insanlara deyirəm sən bilirsən mən kiməm? Ha, mənim mə, adım Flankəsdir. Get harda sizən soruş mən Flankəsəm. Mən Flan yerdə tanıyırlar, orada tanıyırlar, burada tanıyırlar mən Flankəsəm. Adı kəslinə bəzi insanlar titrir ki, ay bu Flankəsdir. Amma öləndə də ilk ondan alınan onun adıdır. Bir də nə xəbər olaraq gəl, Flankəs öldü. Amma ondan sonra nə olur? Artıq onun dəfnini, yulması, kəfəndənməsi gələndə deyir, hanıməyit, hardadır? Meydi uyan gəlir deyir ki, hardadır meyit? İlərki burdadır. Gətirin qoy, meydi belə qoyun. Üzünü bura qoyun, ayağını bu tərəfə qoyun. Sonra kəfənlənir. Ha gətirin cənazəsini. Hardadır cənazə? Cənazəsini qlağ. Onusa deyir: "Gedə basdıraq. Ha cənazəsini belə qoyun, üzünü bura qoyun, çiyinini bura qoyun. Ə adını sanan var, xatırlayan var, namalının, mülkünün, şöhrətinin, məqamının yox. Heç bir, hamısı gedir." Yəni bu ibrətdir, bu xatırlatmadır qardaşlar. Ona görə peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, ölümü çox xatırlayın.